Hacqabulda iki nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, Kia markalı 99 tərtər Astara 753 dövlət nömrə nişanlı avtomobil yüksək sürətlə hərəkət etdiyi zaman qarşısında olan tıra çırpılıb. Qəza nəticəsində avtomobil tırın altına girib və minik avtomobilində olan iki nəfər həyatını itirib. Faktla bağlı araşdırma aparılır.